Ermənistan prezidenti Armen Sarkisyan ölkədə konstitusiyanın dəyişdiriləcəyi təqdirdə istifaya getməyə hazır olduğunu bildirib. Unikalorg erməni kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, o bu sözləri Rusiyanın RBK telekanalına müsahibəsi zamanı deyib. O qeyd edib ki, Ermənistanda prezident üsul idarəsinin bərpa olunmasının tərəfdarıdır. Xatırladaq ki, Ermənistanda prezident üsul idarəsi 2018-ci ildə dəyişdirilərək parlamentli respublika sisteminə keçmişdir.